Paytaxta yerleşen 189-190 sayılı tam orta məktəbdəyik. Bugün 2021-22 tədris ili sona çatır və 11-cilər üçün son zəng çalınır. Sevinirəm, instituta girəcəm, məktəb bitirirəm, 11 ildir bunu gözləyirdim. Sən hansı peşəyə yələnmək istəyirsən? Mən hüquqşünas olmaq istəyirəm. Tibbi seçmək istəyirəm, həkim olmaq istəyirəm gələcəkdə. İnşallah bütün sinifimiz hansı universitetlər istəyirsə ola qəbul olar. 11 illik sinif yoldaşlarımdan ayrılıram. Biz çox yaxın olmuşuq, bir yerdə çox şey bölüşmüşük. Yaxşısı ilə, pisi ilə çox şey yaşamışıq. En yolunda heç vaxt ruhdan düşməsinlər, səhv eləməkdən qorxmasınlar. Səhvlərin hər biri bir təcrübə, təcrübələrin də hər biri uğura gedən yolda bir açardı onlar üçün. Xoşbəxtlikdən çox üzgünəm. Çünki dostlarımla hamısından ayrılıram və onlar doğrudan mənim üçün tam qardaş bacı kimidirlər. 11 ildir bir yerdəyik. Onlar həyatda ən gözəl ilk növbədə nemət olan cansağlıq arzulayıram onlara və istədikləri sənətə, peşəyə, layiqli, Azərbaycanımıza, xalqımıza layiqli vətəndaş olmaqlarını arzulayıram. Nə arzulayırsan? Gedirlər məktəbdən. Universiteti yaxşı qutarsınlar. İnşallah. Bəs sən? Mən arzulayıram ki, onlar yaxşı işdə işləyib, yaxşı cinləri olsun. De. Arzu eləyirəm ki, universitetə gedəndə yaxşı, gözəl, uğurlarla diplom qazansınlar. Mən son zəng münasibəti ilə bütün məzunlarımızı ürəkdən təbrik edirəm. Onlara can sağlığı arzulayıram. Gələcək həyatlarında müvəffəqiyyətlər arzulayıram. Eləcə də bütün valideynlərə və müəllimlərə göz aydınlığı verirəm. Biz sizdən öyrəndik. Sətin işləri, həyat imtihana çağırır sizi. Gedin, unutmayın məktəbinizi. Gedin, yolunuz uğurlu olsun. Sizə işinizdə nur arzuları. Niyə belə köbrək danışırsınız? Yeriniz boş qalmır. Axı biz varıq. Qeyd edək ki, Bakı Şəhəri üzrə Təhsil İdarəsindən verilən məlumata görə bu il 23.505 məktəbli məzun adını qazanır və biz də arzularla dolu, enişli, yoxuşlu və məsuliyyətli həyatlarında məzunlarımıza uğurlar diləyirik.